Çaylar dursa gözyaşlarım dayanmaz. Dünya gülşen olsa könlüm oyanmaz. Sensiz yavrum. Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, yazıcı, dramaturq Cəfər Cabbarlının özündən sonra qoyduğu zəngin irsi ədəbiyyat xəzinəsinin ən dəyərli incilərindən sayılır. Çünki əsərləri dövrünün ictimai-siyasi həyatının reallıqlarının əksidir. Bugün onun qələmə aldığı bütün əsərləri Şəxs Arxivi Əlyazmalar İnstitutunda mühafizə olunur. Muzeydə yazıcının dram əsərləri, ssenariləri, hekayə və librettoları, şeirləri, məqalə və çıxışları, şəxsi sənədləri, ədəbi fəaliyyəti ilə bağlı materiallar ümumilikdə 759 eksponat saxlanılır. Lakin istər şəxsi arxivində, istərsə də nəşr olunan kitablarında Cəfər Cabbarlının iri həcmli xatirəsi qeydə alınmayıb. Bu, onun dünyasını erkən dəyişməsi ilə əlaqələndirilir. Onun yaradıcılığı çox zəngin idi və çox ziddiyyətli idi. Çox gənc yaşda olmasına baxmayaraq, həm teatr sahəsində, həm kino sahəsində Cəfər Cabbarlının gördüyü işlər bir yenilikçi olaraq əlbəttə ki, çox yəni əvəzsiz idi. Cabbarlının hətta uzun illər onun yaradıcılığının bir sıra məqamları xalqımızdan gizli saxlanmışdı. Cabbarlı Azərbaycan Demokratik Respublikasının quruculuğunda fəal iştirak edirdi. Sonrakı illərdə o, məsləkdaşları ilə Sovet hakimiyyətinə qarşı gizli fəaliyyətə keçmişdi və bu da ona qarşı kəskin hücumlarla nəticələndi. Yazıçıya qarşı böhtən xarakterli çıxışlar edilirdi, kəskin tənqidi məqalələr yazılırdı. Lakin Cəfər Cabbarlı istedadlı olduğu qədər də təmkinli və səbirli idi. İndi ədibin yaradıcılığı ədəbiyyatçınas alimlər tərəfindən yenidən tədqiq olunur, onun haqqında məqalələr yazılır, filmlər çəkilir. Bu illər bizim işimizin ən qızğın bir dövrü olmalıdır. Çünki yubiley ilə bağlı həm Bakıda, həm Xızıda, Türkiyədə nəzərdə tutduğumuz tədbirlər var. Cəfər Cabbarlının bu illəri nəzərdə tutulub ki, Anar müəllim ssenarisi əsasında onun filmi çəkilsin. İki hissədən ibarət bu film əslində Mədəniyyət Nazirliyimizdə bəyənilib. Cəfər Cabbarlının ev muzeyində keçirilən tədbirdə onun ədəbi irsinə bir daha nəzər salındı. Sonuncu dəfə 1982-ci ildə Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə təmir olunan muzeyin yaxın vaxtlarda yenidən bərpa ediləcəyi vurğulandı. Məmməd Məmmədli, Zaur Dadaşov, Xavər Zayrova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.